Rusiyalı hərbiçi telefonla sevgilisinə Ukraynada baş verənlərdən danışıb. O, ölən həmkarlarının çoxluğundan şikayətlənib. Qaynar TV bugün günə istinadla xəbər verir ki, söhbətin yazısı Daxili İşlər Nazirinin müşaviri Anton Gereşenkoya çatıb. İşğalçının sözlərinə görə, hazırda onun briqadası Ukrayna məktəblərindən birində yerləşir. Onların çoxlu yaralıları var. Mən indi güllələrdən dəlik deşik olmuş sinif otağında dayanmışam. Burada hər şey alt-üst olub. Pəncərələr yoxdur. Burada hər şey güllələrdən, qumbara atanlardan deşik deşik olub. Küçədə salamat yer yoxdur deyə Rus əskəri deyib. O həmçinin əlavə edib ki, hava limanına getməliymişlər. Lakin onları orada 100%-lik ölümdən sadəcə Allah xilas edib. Bizim bir qalaq meyitimiz var. Hava limanına getməliydik. Bizi sadəcə Allah xilas etdi. Yoxsa hamımız məhv olardıq. Sonra meşəyə qayıtdıq. Orada 700 döyüşçümüzün meyiti vardı. Parça-parça ət yığını. Salamat yer yoxdur. Bütün tanklar, bütün döyüş maşınları da məhv edilib deyə Rus əskəri əlavə edib.